vəziyyət çox bərbatdır və hökumət üçün də qara ləkədir bu məsələlər. Qazinin sorağı niyə Zabratda qul bazarından gəlməlidir? Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Klassik Xalq Cəbhəsi Partiyasının sədri Mir Mahmud Mirəlioğlu deyib. Partiya sədri qazilərin yardım üçün siyasi partiyalara, hansısa ictimai təşkilatlara müraciət etməməli olduqlarını deyib. Diplomatiyada uduzdurdunuz Azərbaycanı. Heç olmasa bu gününüz sabahınız üçün qazilərə və şəhidlərə sahib çıxın deyə Mirəlioğlu əlavə edib. Utanc yeridir. Və bu olmamalıdır əslində. Bunlar bizim 44 günlük müharibəmizdə başımızın tacıydılar. Sizin hakimiyyətinizin uzun ömrü olmasına kömək elədilər. Bugün Sosial Müdafiə Nazirindən tutmuş, əhalinin Sosial Müdafiə Nazirindən tutmuş bütün nazirlər də daxil olmaqla, başda da İlham Əliyev olmaqla minnətdar olmalıdırlar şəhidlərimizə və qazilərimizə. Onların hesabına bunlar hər ay maaş alırlar, hər ay rüşvət alırlar, bəlkə də hər gündür, belə deyək, və hər zamanda ciddiliklə korrupsiya qurşanıblar, onların hesabınadır. Və seç olmasa adamın bir avrı həyası olar da, üzr istəyirəm, qazinin sorağı niyə Zabratda qul bazarından gəlməlidir? Qazi niyə siyasi partiyalara, ictimai təşkilatlara üst tutmalıdır və getməlidir öz haqqını tələb eləməkdən ötürü? Qazi niyə redaksiyalara üst tutmalıdır? Yoxdur bu dövlətin büdcəsi. Hamısını dağıtmışsınız, göyə sovurmuşsunuz. Yoxdur sizin vicdanınız, yoxdur sizin şərəfiniz. Axı bunlar bizim şərəfimizi və qürurumuzu qorudular. Yoxdur sizin namusunuz, axı bunlar bizim namusumuzu qorudular. Hadi cəhənnəm olsun, yəni diplomatiyanı bacarmadınız. Uduzdurdunuz Azərbaycanı. Bu yediklərinizdən heç olmasa yediyinizə görə, sabahınıza görə, bugünkü gününüzə görə, heç olmasa bu qazanclarınıza görə bu qazilərə, şəhidlərə sahib durun. Bilirsiniz nə var Rüfət bəy? Bir neçə məşhur qazilər var, bir neçə də populyar haqqında informasiya toplanılmış şəhid ailələri var. Bəs qalanları niyə onlar olmamalıdır, niyə onların hamısı dövlət sayğısını və qayğısını görməməlidirlər? Niyə şəhid anasının iki övladı şəhid olmalıdır, iki oğlu? Bir qızı da xəstə olmalıdır, bu hökumət isə belə gözün yumub keçməlidir bundan. Ölmür bu adamlar, bu məsuliyyət daşıyan adamlar. Niyə onlar yaşayırlar ki? Nə haqları var yaşasınlar? Nə haqları var o kürsüdə otursunlar? İndi bunu da deyəndən sonra gözünə döndüyüm tamaşası və xalq da deyir ki, hə, başladı, belə, yenə başladı danışmağa. Özə deyir ki, gəl bizi buradan qurtar, nə olar, qurtarın bizi. Gəlin birlikdə qurtulaq bu məsələdən. Qurtulaq. Niyə mən Azərbaycan qanunlarını bilmirəm? Bu qanun yaradıcılığı ilə məşğul olmuşam axı. Mən 3 dəfə millət vəkili olmuşam. 2 dəfə də haqqım tanınıb Avropa İnsan Hakları Məhkəməsində. Və mən bilmirəm ki, o binanın adı Milli Məclisin binasıdır. Mən demirəm ki, millət vəkilləri. Mən deyirəm Milli Məclisin binasında oturanlar. Orada Milli Məclisin binasında 5-3 nəfər millət vəkili var. Qalanları doğrudan doğruya o Milli Məclisdə elə bir konkurs elan oldu. Məleykə Abbaszadənin rəhbərliyi ilə Dövlət Tələbə Qabili Komissiyası axı bir dövlət işinə qəbuldan da imtihan keçirdir axı. Belə bu konkurs olub və o konkursda iştirak eləyiblər. Kimin pulu olub keçib, kimin pulu olmayıb keçməyib. Bu seçkilər belə keçirdir. Mərkəzi Saxtakarlıq Komissiyasının rəhbərliyi ilə MSK-nın adının açması belədir. Bunlar olduğuna görə, belə hökumətimiz olduğuna görə qazilərimizin günü belə olmalıdır. Belə hökumətimiz olduğuna görə, bir istəyirəm, icra başçısı bu boyda korrupsiya qurşanmalıdır. Şəhidin ailəsinə verilən, onun qan haqqı olaraq veriləni yola sərf eləyən valideynin adından, özü bəlkə də ondan 5 dəfə artıq sənədləşdirəcək və güya ki, yol çəkiblər ona. Niyə adam yaşayır? Niyə yaşamalıdır o adam? Nə haqqı var yaşamağa? Hər şey bir yana. Ölmür o adam.